Yani fikir verin, en uca makamlardan ve insan için en faydalı olan makamlardan sayılır. Namazı da farklanır. Ve buna göre görürsen ki iki kişinin arasında ne göğle yer kadar fark var ya namazlar. Kişinin insanlara yukarıdan aşağı bakmasından onu uzaklaştırır. Hiç vakit ettiği emeli özü görmür, yani özünden görmür. İnnel hamdülillahi nehmaduhu ve nesta'inuhu ve nestağfiruhu ve na'udhu billahi min şururi enfusina ve min seyyiati a'malina men yehdihillahu fela mudille leh ve men yudlil fela hadiye leh ve eşhedü en la ilahe illallah vahdehu la şerike leh ve eşhedü enne Muhammeden abduhu ve rasuluhu emma ba'd. İbn-i Kayyim rahimahullah buyurur ki, yani tam lezzet, sevinç, hoş yaşayış insanın Rabbini tanımasındadır. Onu ibadette tekleştirmesinde ve onunla ünsiyet tapmasındadır. Ve onunla görüşeceğine şövgünün, isteğinin olmasındadır. وَاِجْتِمَعَ الْقَلْبِ وَالْهَمِّ عَلَيْهِ Kalbinin ve fikrinin, derdinin ona taraf yönelmesindedir. Yeri gelmişken, inşallah bu mevzuya tokunacağız. İtikafın da esas meksedi kalbin toparlanmasıdır. فَاِنَّ اَنْكَدَ الْعِيشُ عَيْشُ مَنْ قَلْبُهُ مُشَتَّتٌ En sıkıntılı yaşayışı olan insan, kalbi şaheli, dağınık olan insanın yaşayışıdır. فَلَيْسَ لِي قَلْبِهِ مُسْتَقَرْ يَسْتَقِرُّ عِنْدَهُ Yani onun kalbinin karar tutacak bir yeri yoktur. Ve ona göre de yani insanın 11 ay yani kalbi şahelenir, dağılır. Ve itikaftan da maksat onu cem etmektir. Ve sonra buyurur ki فَالْعَيْشُ الطَّيِّبُ وَالْحَيَاتُ النَّافِعَةُ Hoş yaşayış, faydalı hayat, menfaatli hayat ve göz aydınlığı yani insanın sevdiğiyle ünsiyette olmasındadır. وَلَوْ تَنَقَّلَ الْقَلْبُ فِي الْمَحْبُوبَاتِ كُلِّهَا لَمْ يَسْكُنْ لَمْ يَطْمَئِنْ اِلَى شَيْءٍ مِنْهَا Yani insanın kalbi diğer sevdiği şeylere yönelse bile yani ilk yani sevdiğine onunla ünsiyet tapmadıkça rahatlık tapmır. Ve bundan sonra buyurur ki فَحْرِسْ اَنْ يَكُنَ هَمُّكَ وَاحِدًا Ve sen çalış ki senin derdin bir dert olsun. O da tek olan Allah. Ve bu da kulun saadetinin zirvesi sayılır. Ve insan bu halde olarsa o cennete, ahiretteki cennete girmezden evvel dünyada cennette olar. Dünyada nimetler içerisinde olar. Nece ki bunu hisseden insanlardan biri deyir ki yani bazen kalbime Elə bir hallar üz verir ki, deyirəm ki, əgər cənnət əhli də belə bir hal içərisindədirsə, onda nə gözəl yerdir cənnət. Və başqa birisi isə deyir ki, İnnehu lə yəmurru bil qalbi avqat yarqusu fiyyə darabə. Və bəzən də qəlbimə elə bir vaxtlar, elə bir hallar gəlir ki, qəlbim sevincindən oynayır. Və başqa birisi isə deyir ki, məsəkinu əhli dünya, yəni dünya əhlinin miskinləri o kəslərdir ki, dünyadan çıxıblar və dünyada ən dadlı şeyi onlar dadmayıblar. Və ona sual verilir ki, dünyada ən ləzzətli şey nədir? Və deyir ki, Allahı tanımaq, Allahı sevmək və ona yaxın olmaqla ünsiyyət qurmaq və onunla görüşəcəyinə şövqün olmasıdır. وليس في الدنيا نعيم يشبه نعيم أهل الجنة إلا هذا Ve dünyada cennet ehlinin nimetine okşayan nimet yalnız budur. Ve buna göre de Peygamber sallallahu aleyhi ve sellem hadiste buyurur ki Hubbübe ileyye min dünyakum en nisa ve tıyb
sizin dünyanızda mənə yalnız qadınlar və ətir sevdirildi. Və cu'ilət qurratu ayni fissalah və mənim sevincim namazda edildi. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm yəni, bu iki şeyin sevdirildiyini xəbər verir, amma göz aydınlığının, sevincinin, rahatlığının isə namazda olduğunu bildirir. Və sonra buyurur ki, göz aydınlığı, yəni sevinç sevgidən daha üstündür. Sevinç sevgidən daha üstündür. Yəni insan deyir, hər sevdiyi ilə sevinç tapmaya bilir. Yəni insan ən uca sevdiyi ilə sevinç tapır. Hansı ki o zatına görə sevilir. Zatına görə sevilən də yalnız Allah Teala'dır. O Allah Teala'dan başqa kimliyindən aslı olmayaraq onun sevgisinə tabi olaraq sevilir. Onun üçün sevilir. Onunla bərabər sevilmir. Yani Allahla bərabər kimisə sevmək bu şirkdir. Amma Allah üçün sevmək isə bu tövhiddir. Və ona görə müşrik insan Allahdan başqa şəriklər tutaraq Allahı sevdiyi kimi onu sevir. Amma tövhid əhli isə yalnız Rəbbini sevir, Rəbbi üçün sevir və Rəbbi üçün nifrət edir. Etdiyi əməlləri Allah üçün edir və tərk etdiyi əməlləri də Allah üçün tərk edir. Və dinin də elə əsası da bunun üzərində qurulmuşdur. Bu dörd qayda üzərində sevgi və nifrət və bunun üzərində yaranan yerinə yetirmək və tərk etmək. Yəni Allah üçün vermək və Allah üçün tərk etmək. Kim bunları kamilləşdirərsə artıq onun imanı kamilləşmişdir. Və kim hər hansı bir şey bundan naqis olarsa artıq onun miqdarına görə onun imanından naqis olmuşdur. Yəni qəsd olunan odur ki, ənnəmə təqarru bihil ayn ə'lə min mücərrədi mə yuhibbuhu. Yəni insanın deyil, sevinç tapdığı şey sevdiyindən daha üstündür. Namaz sevənlərin, bu dünyada sevənlərin göz bəbəyi, sevincidir. لِمَا فِيهَا مِنْ مُنَاجَتْ مَنْ لَا تَقَرُّ الْعُيُونَ وَلَا تَطْمَئِنُّ الْقُلُوا وَلَا تَسْكُنُ النُّفُسُ إِلَّا اِلَيْهِ. Çünki insan namazda Allah'la münacatda olduğu üçün danışıqda və rahat qəlbərin rahatlığı yalnız onunla tapıldığı üçün namaz göz aydınlığı insanın sevinci edilmişdir. Və insan namazda Rəbbini zikretməklə ləzzət alır. Ona boyun eğməklə, ona yaxın olmaqla və xüsusən də səcdə halında. Səcdə halı qulun Rəbbinə ən yaxın olduğu andır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem Bilal'a deyərdi ki, Ya Bilal, ərihnə bis salə. Ey Bilal, bizi namazla rahatlandır. Yəni, iqamə ver, namaza girərək namazda rahatlığımızı tapaq. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellemin rahatlığı, sevinci namazda idi. İndi gəlin baxaq, yəni bununla o söz deyən insanların arasında olan fərq, hansı ki deyirlər ki, biz namazı qılaq, namazdan rahatlanaq. Ona görə sevən insanın rahatlığı namazdadır. Amma qafil, üz döndərən insanın isə bundan pay yoxdur. Və namaz ona ən ağır, ən çətin gələn bir şeydir. Namaza durduğu zaman elə bil ki, közün üzərində durub, ondan xilas olmaq istəyir. Və ona görə də ən sevimli namaz onun üçün ən sürətli, ən tez olandır. Çünki namazda o insan sevinci, rahatlığı tapmadığı üçün, qəlbinin rahatlığı orada olmadığı üçün. وَالْعَبْدُ اِذَا قَرَّتْ عَيْنُهُ بِشَيْءٍ Əgər bir insanın gözü bir şeylə aydın olarsa, yəni sevincini taparsa, qəlbi də rahatlıq tapır. Və ondan ayrılmaq istəmir. Amma bir insanda bu olmazsa, qəlbi Allahdan və ahirət diyarından xali olarsa, yəni dünya sevgisinə mübtala olarsa, onun üçün ən ağır olan namazdır. Və ən xoşlamadığı isə namazın uzun olmasıdır. Yəni boş olmasına, sağlam olmasına baxmayaraq.
Vaxtı da var, məşğuliyyəti də yoxdur. Yenə ona ən ağır gələn namazın, yəni uzun olmasıdır. Yəni bunları biləndən sonra artıq ortaya çıxan bir məsələ var. O da nədir? Qəlblərin invalid olması. Bəzən görürsən ki, insan bədəni invaliddir, əlildir bədən baxımından. Görürsən, namazda saatlarla durur, yorulmur. Amma insan da var, idmançıdır, amma namazda yorulmur. Yəni, bu da onu bilir ki, onun qəlb xəstəri, qəlb invaliddir. Və bundan sonra deyir ki, Ənnəs-salət əlləti təqarru bihəl ayn və istərihü bihəl qalb hiyə əlləti təcməv sittət məşəhid. Və o namaz ki, insan o namazda sevincini tapır, altı məqamı özündə əhatə edən namazdır. Altı məqam, altı məşhəd. Onlardan birincisi ixlasdır. Yəni, əgər insan istəyirsə ki, namaz onun göz bəbəyi olsun, namaz onun sevinci olsun, namaz onun hüzuru, xoşbəxtliyi, səadəti olsun, yəni bu altı məqamı cəm etməyə nail olmalıdır. Onlardan birincisi ixlasdır. Yəni, insanı namaza yönəldən ixlas olmalıdır. Yəni, Allah üçün olmalı. Yəni, Allah sevgisi onu namaza yönəltməlidir. Allahın rizasını qazanmaq üçün, ona yaxın olmaq üçün, onun əmrini yerinə yetirmək üçün, yəni bu səbəblər olmalıdır namaza gedərkən. Yəni belə ki, onu namaza vadar edən hər hansı bir dünyavi paylardan, məqsədlərdən biri olmamalıdır. Yalnız Rəbbinin rizasını qazanmaq, onun sevgisini qazanmaq, onun əzabından qorxmaq və məğfirətini, savabını əldə etmək ümidi ilə getməlidir. Deməli, birinci məşhəd nədir? İxlas. Yəni, onu namaza yönəldən Allah sevgisi, Allahın rizası olmalıdır. Başqa dünyavi məqsədlərdən heç biri olmamalıdır. İkinci məşhəd sidq və nəsiyyət məşhədidir. Yəni, insan qəlbini namazda Allah üçün boşaltmalıdır. Və bütün gücünü sərf edərək Allaha yönətməlidir. Və iqayə alə əhsənil vücuh və namazı ən gözəl formada yerinə yetirməli. Həm zahirən, həm daxilən. Çünki namazın həm zahiri vardır, həm daxili vardır. Zahiri görünən əməllərdir, eşidilən sözlərdir, amma daxili isə xuşudur, müraqabədir. Müraqabə nədir? Yəni, insan özünü Allahın nəzarətində hiss etməsidir. Qəlbini Allah üçün başqa şeylərdən təmizləməsi, boşaltmasıdır. وَالْاِقْبَلْ بِكُلِّيَّةِ عَلَى اللّٰهِ ف۪يهَا Namazda bütövlüyü ilə Allaha yönəlməsidir. Belə ki, qəlbini Allahdan başqasına çevirməməsidir. فَهَذَا بِمَنْزِلَةِ الرُّوحِ لَهَا Deməli, namazın xuşusu insanın ruhu yerindədir. Zahiri əməllər isə bədən yerindədir. Əməllər bədən yerindədir, xuşu isə ruh yerindədir. Əgər bədəndə ruh olmasa, yəni əgər xuşu olmasa, elə bil ki, ruh olmayan bədən kimi olur. Və sonra buyurur ki, Əfələ yəstəxil əbdu ən yuvəciyə seyidə bu mislə dəlik. Məgər bir qul, bir nökər öz ağasını, yəni, belə bir şeylə qarşılamağa həya etməzmi? Ona görə deyir ki, belə bir namaz da bükülərək insanın üzünə çırpılır. Bu ikinci məqamdır. Deməli, birinci məqam
İhlas. İkinci məqam sidq və nəsiyyət məqamıdır. Yəni insanın qəlbini başqa şeylərdən boşaldaraq bütövlüyü ilə Allaha yönətməsi və ən gözəl şəkildə yerinə yetirməsi. Həm zahirən və həmçinin daxilən. Və üçüncü məqam isə tabəçilik məqamıdır, məşhədidir. Yəni insan namazında Peyğəmbər sallallahu aleyhi və səlləmi nümunə götürməyə həris olmalıdır. Və onun qıldığı kimi qılmağa çalışmalıdır. Və sonradan insanların namazda törətdiyi, ortaya çıxartdığı işlərdən üz çevirməlidir. Əlavə işlərdən və həmçinin naqisliklərdən. Hansı ki, elə bir hallar ki, onlar Peyğəmbər sallallahu aleyhi və səlləmdən nəql olunmayıb, nə də sahabələrdən. Bu neçənci məqam oldu? Üçüncü məqam oldu. Ki, yəni Peyğəmbər sallallahu aleyhi və səlləmi nümunə götürmək hər bir işdə və xüsusən də namazda. Və deyir ki, وَقَدْ أَخْسَمَ اللّٰهُ بِنَفْسِ الْكَرِيمِ اَنَّ لَا نُؤْمِنْ حَتَّى نُحَكِّمَ الرَّسُولُ فِي مَشَّجَرَ بَيْنَنَيْ Allah Teala öz nəfsinə and içir ki, yəni biz Peyğəmbər sallallahu aleyhi və səlləmi öz aramızda baş verən ixtilafda hakim təyin etməyincə, onun hökmünə boyun əyməyincə, təslim olmayınca iman gətirmiş olmuruq. Fələ və rabbikə lə yu'minun. Yəni sənin Rəbbinə and olsun ki, onlar iman gətirmiş olmazlar. Həttə yuhəkkimukə fīmə şəcərə beynəhum. Yəni öz aralarında baş verən ixtilaflarda səni hakim təyin etməyincə. Yəni, başqasını hakim təyin etmək, ona boyun eğmək bizi Allahın əzabından qurtarmır. Yəni, insan deməsi ki, filan kəslər belə edir, filan məzhəbdə belədir. Yəni, o səni qurtarmır. Yəni, bu cavab qiyamət günü səndən qabul olmayacaqdır. Çünki Allah-u Teala Qasas surəsində buyurur ki, Mədə əcəbtumul mursəlin deyiləcəkdir. Siz rasullara nə cavab verdiniz? Rasullara nə cavab verdiniz? Yəni, bu barədə sual olunacaqdır. Və həmçin, başqa ayda buyurur, Fələ nəsələnəl-ləzinə ursilə iləyhim və lə nəsələnəl-mursəlin Həm rasullardan sorulacaq və həmçinin rasulların göndərildiyi qövmlərdən də sual veriləcəkdir. Birinci məqam, ixlas məqam. İkinci məqam, Sidq və nəsiyyət. Nə demək mənası? İnsan qəlbini təmizləyərək bütövlüyü ilə Allaha yönətməsi və zahirən və daxilən düzgün şəkildə, kamil şəkildə yerini yetirməsi. Və üçüncü məqam isə tabəçilikdir. Və dördüncü məqam isə ihsan məqamıdır. Elə ihsan məqamı da demək olar ki, muraqabə məqamıdır. Yəni Allah Taaləni görürmüş kimi ibadət etməkdir. Və bu da nədən doğur? İmanın kamilliyindən, Allah Teala'nın ad və sifətlərinə olan imanının kamilliyindən doğur. Yəni elə bil ki, insanda elə bir iman olur ki, elə bil ki, Allah Teala'nı görür, 7 qat göyün üzərində Allah Teala ərşinə yüksəlib, Allah Teala öz əmri ilə, nəhyi ilə danışır və yaratdıqlarını idarə edir və onun tərəfindən əmir nazil olur. Və ona tərəf işlər qalxır və qulların əməlləri ona ərz olunur və onlar öldükləri zaman ruhlar ona tərəf qalxır və elə bil ki, insan qəlbi ilə bütün bunların hamısını müşahidə edir və Allah Teala'nın adlarını, sifətlərini müşahidə edir. Yəni, Allah Teala'nın qayyum olmasını, qayyum, yəni hər şeyi idarə etməsi, həy, diri olması, səmi, eşidən olması, basır, görən olması, yəni artıq Yəni, insan elə bir halda olur ki, yəni Allah Teala'nın nəzarətindədir. Allah Teala yəni onu görür, onun hər bir halını bilir, eşidir. Və sözü ki, bundan da uca məqam Allah Teala'nı görürmüş kimidir. Bunu əldə edə bilməsə, Allah Teala'nın nəzarətində özünü hiss edərək ibadət etməsidir.
Yani kulların emellerinden hiçbir şey Allah'a gizli değildir. Ne onların sözleri, ne de onların kalplerinde olanlar. Allah Teala gözlerin hain bakışını ve sinelerde gizledileni de bilir. Ve ihsan meqamı kalp emellerinin esasıdır. Bütün kalp emellerinin esası ihsandır. Mesela kalpte ihlas var, tevekkül var, korku var, ümit var, sevgi var. Bunların esası ihsandır. Ve bu da insandan heyanı gerektirir. Allah'ı tazim etmeyi, Allah'tan korkmağı, sevgini, Allah'a tərəf yönelmeyi, tevekkülü, karşısında zelil olmağı. Ve insanda bu hal yarandığı zaman bütün nefsi vesveseler kesilir. Ve kalp bütövlüyle Allah'a yönelir. Ve sonra buyurur ki فَحَظُّ الْعَبْدِ مِنَ الْقُرْبِ مِنَ اللّٰهِ عَلَى قَدْرِ حَظِّهِ مِنْ مَقَامٍ اِحْسَنٍ Yani kulun Allah'a olan yakınlığından payı ihsan meqamından olan payının miqdarına görədir. Yani insanda bu ihsan meqamı ne kadar çok olarsa ve bir o kadar da Rabbine yakın olur. Ve buna göre de insanın namazı da fərqlənir. Ve buna göre görürsen ki İki kişinin arasında göyle yer kadar fark var yani namazlarında. Halbuki onların kıyamı da, rükusu da, secdeleri de eynidir. Çiğin çiğine namaz kılır iki nefer ve o iki nefer namazları arasında göyle yer kadar fark vardır. Yani o farka sebep nedir? Kalpte olan bu meqamın hasıl olmasıdır. Demek birinci meqam ihlas. İkinci, sidik nəsiyyət, yəni qəlbi başqa şeylərdən təmizləyərək Allah'a yönətmək. Sonra tabiçilik məqamı və dördüncü isə ihsan, yəni muraqaba məqamıdır. Yəni Allah Teala'nı görürmüş kimi ibadət etmək. Və beşinci isə məşhədül minnə. Minnə məşhəd. Nə deməkdir minnə? Minnə ilə nimət deməkdir. Yəni burada izahı isə belə gəlir ki, Ənnəl minnə lillahi. Yani bütün her bir işte yani minnet Allah'a qayıdır. Yani Allah'ın sana olan nimetidir bu emellerin hamısı. Yani Allah Teala seni bu meqama kaldırıbsa, yani namaz meqamına, yani özünün karşısında saxlayırsa, bu Allah'ın sana olan nimetidir. Yani Allah Teala seni kalbiyle, bedeniyle özüne hidmete yönetmesi yani senin hünerin değil. Yani Allah'ın sana olan nimetidir. Eğer Allah Teala olmasaydı bunlardan hiçbiri olmazdı. Nece ki sahabeler şehir formasında derdiler ki vallahi levlallahu mehtedeyne. Vallahi Allah olmasaydı biz hidayet olmazdık. Ve la tasaddakna ve la salleyne. Ne sedege vererdik ne de namaz kılardık. Allah Teala buyurur Hucurat suresinde yamunnuna aleyke en eslemu. Yani onlar İslam'a geldiklerine göre sana minnet koyurlar. Kul la temunnu aleyye islamakum. De ki onlara İslam'a geldiğinize göre bana minnet koymayın. Belillahu yamunnu aleykum en hedakum lil iman in kuntum sadikin. Eğer siz doğrususa Allah Teala sizi İslam'a hidayet ettiğine göre size minnet koyar. Yani Allah Teala'dır Müslümanı Müslüman eden. Namaz kılanı namaz kılan eden Allah Teala'dır. Necə ki İbrahim Aleyhisselam duasında geçir ki Rabbena ve cealna muslimeyni leke. Ey Rabbimiz bizi sana teslim olanlardan, Müslüman olanlardan et. Ve min zürriyetine ümmeten muslimeten lek. Ve zürriyetimizi de sana teslim olan bir ümmet et. Rabbi cealni mukime salati ve min zürriyet. Ey Rabbim, beni ve zürriyetimi namaz kılanlardan et. Demeli minnetin hamısı Allah'a məxsusdur. Ki Allah Teala kulunu özüne itaate yöneldi. İtaate kaldırıp. Ve bu da Allah Teala'nın kuluna olan en büyük nimetidir. Ve mâ bikum min ni'metin fe min Allah. Size olan her bir nimet Allah Teala'dandır. Ve hemşire başka ayda buyurur Hucurat suresinde وَلَكِنَّ اللّٰهَ حَبَّبَ اِلَيْكُمُ الْا۪يمَانَ وَزَيَّنَهُ ف۪ي قُلُوبِكُمْ Lakin Allah'tır, Allah Teala'dır imanı size sevdiren, onu kalbinizde beziyen وَكَرَّهَ اِلَيْكُمُ الْكُفْرَ وَالْفُسُوقَ وَالْعِصِيَانَ Size küfrü, fasikliği ve asiliği pis gösteren odur.
Ulaike humur raşidun, ve onlar da doğru yolda olanlar. Fadlen minallahi ve ni'me, ve Allah Teala bildirir ki bunlar Allah'ın lütfu ve nimetidir. Yani senin imanı sevmeyin, imanın senin kalbinde bezenmesi, senin küfrü ve fasikliği, asliği pis görmeyin, hoşlamamağın, nifret etmeyin Allah'ın sana olan nimetidir. Demek ki bu makam, yani fikir verin, en uca makamlardan ve insan için en faydalı olan makamlardan sayılır. Ve kullama kana'l abd azama tevhiden, yani insanın tevhidi ne kadar büyük olarsa ve bu o kadar da bir o kadar da bu meşhed, bu makam tam olar. Ve hemçinin buradan alınan faydalar nedir? Yani insanın bunu anladığı zaman elde ettiği faydalar. اَنَّهُ يَحُولُ بَيْنَ الْقَلْبِ وَبَيْنَ الْعُجْبِ بِالْعَمَلِ وَرُوْيَةِ İnsan bunu anlayarsa artık ucbun yaranmasına mani olar. Ucb nedir? İnsan ettiği emelleri özünden görmesi, Allah'ın ona olan yardımını unutmasıdır. Ama insan bilende ki artık onun namaz kılması Allah'tandır. Onun her hansı bir ibadete müvaffak olması Allah'tandır. Onda insan tekebbürlenen mi? Hayır. Ona göre İbn-i Teymiyye rahimehullah buyurur ki İyyâke ne'budu ayesini doğruldan insan riyadan uzak olar. Ve İyyâke nesta'in ayesini doğruldan insanda da tekebbürlü olmaz. Ucb olmaz. Yani insan ne vakit tekebbürlenir, ne vakit ucb olur insanda? Yani o emelleri özünden gördüğü zaman, bunu ben ettim, ben tez durdum, ben gittim. Yani filan kes durabilmir, filan kes onu edebilmir. Yani böyle gördüğü zaman artık insan başkasına, o oynayabilmeyene veya da diğer o emellere müvaffak olmayana yukarıdan aşağı bakır. Öyle bil ki bu onun hüne. Ona göre sen eğer oynayabilirsen veya diğer emelleri yakşı yerine getirebilirsen, sen Kur'an okuyabilirsen, yani düşünmelisin ki bu Allah Teala'nın sana olan yardımıdır. Demeli insan bunu anladığı zaman bilir ki bu nimeti bəxş edən Allah'tır, müvaffaq edən Allah'tır, hidayet edən Allah'tır. Şəğələhu şuhudu dəlikə an rüiyyətiyyə, bunu bilməsi onu öz halıyla xoşal olmasından uzaqlaşdırır. Yəni ucbun yaranmasından. Və həmçinin insanlara yuxarıdan aşağı baxmasından onu uzaqlaşdırır. Heç vaxt etdiyi əməli özü görmür, yəni özündən görmür. فَلَا يَمُنُّ بِهِ وَلَا يَكْتَرِثُ وَيَتَكَثَّرُ بِهِ Ve hemçinin minnet koymur ve onu çok görmür. Ve bu da kaldırılan emelin halı beledir. Yani kabul olunan, fikir vereyim, esas mesele budur. Kaldırılan emelin, kabul olunan emelin halı beledir ki, yani insan ne kadar çok emel etse bile, hiçbir saniyesini boşa geçirmese bile, yani onu hiç vakit büyük görmür. Ve buna göre Rabbine minnet koymur. Veyahut da buna göre neyse layık olduğunu düşünmür. Cennete veyahut herhangi bir nimete layık olduğunu düşünmür. Demeli hemçin bunun faydalarından odur ki, yani insan hemdi şükrü onu verene, o nimeti verene, bahşedene ve ona layık olana yöneldir, mensup edir. Heç vaxt özünde nese bir şey görmür ve bilir ki bunlar hamısı Allah'a aittir. Keme yeşeru ni'me kullaha minhu, necə ki nimetlerin hamısını Allah'a ait olduğunu bilir ve lütf ona aittir. Xeyirler hamısı Allah'a aittir ve bu da tevhidin tamamlığındandır. Fela yestaqirru qadamu fi maqami tevhid illa bi ilmi zalika ve şuhudihi. İnsanın tevhid makamında ayağı sabit olabilmez bunu anlamasa. Bunu bilmese. Yani bunu derk ederek Allah'a mensup etmese. فَاِذَا عَلِمَهُ وَرَسَخَ ف۪يهِ صَارَ لَهُ مَشْهَدًا Eğer insan bunu bilerek ve bunda kök atarsa artık onda bir makam olarak, bir derece olarak hasıl olur. وَاِذَا صَارَ لِقَلْبِ مَشْهَدًا اَثْمَرَ لَهُ مِنَ الْمَحَبَّ Artık bu dereceye çatandan sonra ne olur? Artık onda sevgi, Allah'la ünsiyet,
Allah'la görüşe hazırlık, şövk, yani şövk nedir? Güclü isteğe değinir. Böyle bir istek yaranır. Ve Allah'ı zikretmekle lezzet almak. Ve hemçi itaatle lezzet almak. Mâ lâ nisbete beynehu ve beyne a'la na'imid dünya elbette. Hansı ki burada taptığı lezzet dünya lezzetlerinin hiçbiriyle mükayese olunmaz. Dünyada en uca lezzet ne varsa yani bununla mükayese olunabilmez. Yani bu cür artık lezzet alır. Demek insan bu makamı elde ettikten sonra artık öyle bir dereceye çatır ki Allah'ı sevmek, Allah'la ünsiyet tapmak. Ve ona göre ve seleflerden öyle sözler gelir ki yani bu ünsiyeti taptıkları için Rabbi ile onlar istemezler ki onların çoklu tanışları olsun. Niye? Çünkü insanın çoklu tanışı olduğu zaman onlara vakit ayrılmalı. Onlarla da müeyyen kadar ünsiyette olmalı. Ve onlarla da ünsiyette olanda Allah'la ünsiyeti azalır. Çünkü onların sevinci, lezzeti haradaydı? Rabbi ile ünsiyet taptıkları zamanıydı. Ve ona göre Fulay İbn-i Yad Rahimallah deyirdi ki, ben mağrib olanda, gün batanda sevinirim, Rabbimle tek kaldığıma göre. Ama gün doğanda kederlenirim insanların yanıma geldiğine göre. Demek onlar o lezzeti taptıkları için ya istemezler ki insanlarla ünsiyette olsunlar. Ve ona göre diyor ki ehlul leyli fi leylihim eleddu min ehlil lehvi fi lehvihim. O gece ehlinin lezzeti hansı ki onların namazda taptığı lezzet o eğlence ehlinin onlar da geceler eğlenirler eğlence ehlinin taptığı lezzetten kat kat üstündür. Ama problem bizde ise orada ondadır ki yani biz bunu ünsiyeti o tapabilmediğimiz için darıxırıq. Sıkıntı gelir darıxan kim istəyir ki çayxanaya gidək kimlənsə söhbət edək ünsiyet quraq və darıxmamız aradan qalxsın. Yani onların o darıxması nə ilə qalxırdı? İnsanlarla yox, Rəbbi ilə o münacatdan. Çünki o münacat o bir dəfə də gəlmir, o davamlı olanda. Dua, səcdədə davamlı dualar və yaxud da qiraət, oxunma davamlı olan. Elə bir ləzzət alır ki, insan ayrılmaq istəmir. Deməli, bu hala çatandan sonra insanda artıq namaz onun gözbəbəyi olur. Və sonra buyurur, və mə للمرء خير في حياه اذا كان قلب عن هذا مسدودا. Eğer insanın kalbi buna bağlıdırsa bu kapı onun için bağlıdırsa onun hayatında bir hayır yoktur. Aksine diyor onun halı Allah Teala'nın dediği kimidir. Zeruhum yakulu ve yetemettu ve yulhihimul amel fesufe ya'lemun. Koy onlar yesinler, eğlensinler. Ve arzuları onları yayındırsın. Sonra onlar bilecekler. Bu neçinci makam oldu? Beş. Beş. Uzattık diyorsun. Altıncı makam. Altıncı makam kalsın. Biraz uzundu. Ha? Makamın özünü diye sonra şerhine götüreyim. Ayrıca götüreyim. Demek altıncı makam meşhedü taksirdi. Yani bu da biraz vurgulamak lazım. Ona göre yani yuxu olmamalıdır ki mesela tutmak için. Demek bu nedir? Müqəssirlik məqamıdır. Demek bura kadar insanın əməli yaxşı etməsiydi ve etməsiyle yanaşı özünü müqəssir görməsi. Yani burada çok ince meseleler var. Yani bunu tutmak lazım. Bunu da ayıq başına tutmak lazım inşallah. Bununla kifayetlenir. Ve sallallahu ala nebiyyina Muhammed ve ala alihi ve sahbihi ve sellem.